Rüstem qış yuxusundan oyandı. Mənə gəl artıq yavaş yavaş çölə çıxmağın vaxtıdır. Səhərini yaz havası ilə açan meşəbəyimiz Rüstem kükünü görün necə hazırladı. Arada bir mədən yemək lazım. Bəh, bəh, bəh. Vay, vay, vay. Kükünün dadından doymayan Rüstem üstəlik steak eşkinə düşdü. Ətlərimiz əlavədir, yəni. Artıq steakimiz hazırdır. Gördükləriniz daha ətraflı 29 mart saat 15:45-də Airbnb-in efirində. Bax, tapmışam onu. Meşəbəyi, inanmırsansa bax.